baş verir. Əvvəla bu zaman baş gicəllənmə, halsızlıq halları, ürək bulanma halı yarana bilər. Məhz bu beynə qanın az getməsi ilə əlaqədar olaraq. Uzun vədədə isə bu proses uzun müddət davam eləyərsə, beyin funksiyalarının pozulmasına nəticələnir. Təsəvvür edin ki, beyin qanı ən çox istifadə edən orqanlardan biridir və ona qan az gedib çatır. Nəticədə beyin hipoksimiyaya girir, yəni oksigeni yetəri qədər ala bilmir, qanda oksigen səviyyəsi düşür və beyin bunu ala bilmir və bu beynin funksiyalarının pozulması insanın yaddaşından tutun da, İnsanın düşünmə qabiliyyətindən tutun da, bütün beyin funksiyalarında ləngimə, pozulmalara qədər gətirib çıxara bilər ki, bu da yenə uzun vədədə Alzheimer xəstəliyi dediyimiz durumla da müəyyən qədər əlaqəli ola bilər. Daha sonra böyrəklər. Böyrəklər qanın təzyiqinin ümumiyyətlə regulyasiyasında, yəni tənzim olunmasında iştirak edən önəmli orqanlardan biridir. Özünün qan təzyiqi aşağı düşdükdə